Uzun müddət Azərbaycanın müxtəlif bölgələrində, o cümlədən Göygöldə yaşamış Alman koloniyalarından qalan izlərdən biri də məzarlıqlardır. Bu torpaqlarda son nəfəsinə də yaşayan və dünyadan köçdükdən sonra da məhz burada dəfn olan Almanların məzarları özündə bir çox maraqlı məlumatları ehtiva edir. 120 ildən artıq Göygöldə yaşamış Almanların burada öz məktəbi, bağçası, xəstəxanası, kilsəsi olduğu kimi təbii ki öz qəbristanlıqları da vardı. Bu qəbristanlıqdakı başdaşlarının bir çoxları öz forması və memarlıq üslubuna görə seçilir. Eyni zamanda bu başdaşlarının üzərindəki bəzi simvol və işarələr deməyə əsas verir ki, onlar tarixçilər üçün maraqlı tədqiqat obyekti ola bilər. Bu gördüyünüz qəbristanlıq Almanlara məxsus olan qəbristanlıqdır. Helendorf salınanda gələn kolonistlərin qəbirlərindən ibarətdir. Bu arxamızda olan isə Klein ailəsinə məxsus olan başdaşlarıdır. Bəzilərini belə deyək də diqqət edilsə görər ki, ağac yonulmuş, daşdan ağac yonulmuş şəkillərdir. Bunlar çox güman ki, gənclərdir. Əksərən baxırsan ki, uşaqlar gənclərə aid olan daşları ağac formasında yonmuşdular. Rəmzi bir simvol daşıyır ki, bunlar artıq belə deyək, böhrələnib boya başa çatmayıb cavankən dünyasını, ya uşaqkən dünyasını dəyişmişlərdir. Diqqət çəkən məqamlardan biri də odur ki, buradakı məzarların bəziləri erməni saxtakarlığının izlərinə şahidlik edir. Burada bir qəbir var, demək olar ki, onu tam primitiv formada, üzünə adicə bir sement çəkmək şərtindən yazını itiribdilər. Altdan indi artıq illər keçib, illər keçdiyisə özündəki sement təbii ki, eroziyaya uğruyur, yağış gün nəticəsində gedir. Altındakı Alman yazıları təzən üzə çıxır. Məsələn, bu aşağı alt hissəyə baxın, burada Alman əlifbaları seçilir. Ancaq onun ermənilər nə edib? Məsəl üçün, bunun üzünə sıvaq çəkərək yenidən ayrı ad familiyalar yazıbdırlar. Güya ki, belə deyək də, onların köhnə qəbirləridir, nədir? Amma əslində, bu sırf Almanlara məxsus olan bir başdaşıdır. Hazırda qəbirlərin bəziləri müəyyən qədər dağılıb, bəziləri isə itmək təhlükəsi ilə üz-üzə qalıb. Alman məzarlığındakı qəbirlərin bəziləri zamanla aşınmaya məruz qalsa da, sonradan burada dəfn olanların qohumları tərəfindən bərpa edilib. Elə 1937-ci ildə dəfn edilən Robert Breitmer'in məzarı da sonradan onun Azərbaycana gəlmiş qızı tərəfindən təmir edilib. Qeyd edək ki, 2-ci Dünya müharibəsindən sonra əsir götürülən Almanların bir hissəsi Göygöldəki düşərgələrdə yerləşdirilib. Vəfat edən şəxslər Alman kolonistlərinin qəbristanlığı ilə yanaşı yerləşən məzarlıqda dəfn olunub.